Əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə ödənilən müavinət bundan sonra işçilərə tam həcmdə veriləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Sığorta və Pensiya Siyasəti şöbəsinin müdir müavini Emil Əliyev Dost TV-yə açıqlamasında deyib. O bildirib ki, indiyə qədər müavinətin məbləği hesablanarkən ödəniş hər kəs üçün 100% tətbiq edilmirdi. Sığorta stajından asılı olaraq fərqli faiz dərəcələri mövcud idi. 8 ilədək stajı olanlara 60%, 8 ildən 12 ilədək stajı olanlara 80%, 12 ildən artıq stajı və ya müəyyən imtiyazlı kateqoriyaya aid şəxslərə isə 100% həcmində ödəniş edilirdi. Yeni dəyişikliklərə əsasən isə artıq sığorta stajının müddətindən və ya şəxsin hər hansı statusundan asılı olmayaraq əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə hesablanan müavinət tam 100% həcmində ödəniləcək.